Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Məsciddə dəhşətli partlayış. 3 ölü, 16 yaralı Qazaxıstanın Akmola vilayətinin Sabında kəndində keçmiş məsciddə qazın partlaması nəticəsində faciə baş verib. Hadisə nəticəsində azı 3 nəfər həyatını itirib, 16 nəfər isə yaralanıb. Günün xəbərləri TASS-a istinadən verdiyi xəbərə görə Akmola vilayətinin Fövqəladə Hallar Departamenti məlumat yayıb. Məlumatda bildirilir ki, həlak olanlardan biri 1978-ci il təvəllüdlü kişi, digərləri isə 1983-cü il təvəllüdlü qadın və 2012-ci il təvəllüdlü uşaqdır. Yaralılar təcili olaraq Astana şəhər xəstəxanasına çatdırılıb. Xilas edicilər binadan 6 qaz balonunu çıxarıblar. Ümumilikdə məsciddə 7 balon olduğu müəyyən edilib. Hadisə ilə bağlı araşdırmalar davam edir.